Qiyməti münasib, görünüşü gözəl, özü də ki işlək vəziyyətdə olan ikinci əl elektron cihazlar. İkinci əl texnoloji avadanlıqlar arasında ən çox tələbat smartfonlara, kompüter və planşetlərədir. Ən çox tələbat hal-hazırda işləmiş telefonlaradır. Xaricdən gətirmirik, burdan satılanları alırıq və onları yenidən bərpa edib, format verib, vitrinə qoyub yenidən satışa bırakırıq. Aldıqda yoxlayırıq və ona format verir. Qiyməti 100 manat, 200 manat civarında olan telefonlara indirim eləmək olmur. 1000-dən 1800 arası olan telefonlarda indirim eləmək mümkündür. Saatların qiyməti 80 manatdan 500-550 manat arası dəyişir. Onların alanda baxırıq ekranın dəyişilməsi. İdeal vəziyyətdə olanda alırıq. Qiymətin daha ucuz olmasına baxmayaraq, əksəriyyət telefonun, planşetin yenisini alır. Satdığı təqdirdə isə başqasına yox, tanıdığı birinə verməyi məsləhət bilir. Telefonunuzu, kompüterinizi ikinci əl olaraq satarsınız? Xeyr, format eləyəndən sonra da ola bilər ki, şəkillər ya da videolar qayıtsın, ya da hansısa bir məlumat, şəxsi məlumat olan. Ona görə mən istəməzdim kiminsə əlinə düşsün o. Tam format eləyib verirəm. Ancaq yəni ki, ehtiyacı olan insanlara verirəm. Anaya verirəm, nə bilim, ailə yaxınlarına verirəm və o məlumatları da silib verirəm. İkinci əl smartfonlar, kompüter və planşetlər, hətta smart saatları belə satarkən diqqətli olmaq tövsiyə edilir. Bəs görəsən, əvvəlki istifadəçi məlumatlarının tamamilə yox olmasından necə əmin olaq? Bütün texnologiyalar artıq bulud üzərində saxlanır və telefonlarda, smart telefonlarda Google-un, Microsoft-un bulud texnologiyalarından istifadə olunur. Bu, biraz təhlükəsizliyi əslində azaldır. Kritik informasiya infrastrukturlarında yaddaş dediyimiz hard disk deyilən kompüterin və ya digər texnologiyaların yaddaş hissələri ümumiyyətlə satılmır, ikinci ələ verilmir və onlar qırılır onlar orada. Hətta bir neçə formatı da geri qaytarmaq olur. Telefonda biraz fərqlidir. Telefonda məsləhətdir ki, format atdıqdan sonra ora başqa məlumatlar yazılsın və silinsin. Müştərilərdən isə tələb olunur ki, ikinci əl elektron cihazları yoxlayıb işlək vəziyyətdə olduğunu gördükdən sonra alsınlar. Texnoloji avadanlıqlarını satmaq istəyənlərsə ilk növbədə şəxsi məlumatlarının silindiyindən əmin olsunlar. Aysel Məmmədli, Faris Səlimov, Orxan Ağazadə, Çinarə Vaqif, Tirisər.